Dünən Müdafiə Nazirliyi bir xəbər yaydı. Düzdür, əməli törədənlər ermənilər oldu. Çox da təəccübləndirmədi, amma istənilən halda insan şok keçirir ki, bu necə ola bilər axı. Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərimizdəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Xocavənd rayonu istiqamətində döyüş növbətçiliyi aparan hərbi qulluqçularımıza qarşı terror aktı törətməyə cəhd göstərib, itdən istifadə ediblər, yəni itin üzərinə partlayıcı qurğu bağlayıb, göndəriblər hərbçilərimizin mövqeylərinə. Ordumuzun sayıqlığı nəticəsində erməni silahlılarının bu dəhşətli cinayət planları alt-üst edildi. İndi görək, heyvansevərlər bu məsələyə necə münasibət bildirəcək, hələlik susurlar. Növbəti dəfə erməni təxribatının fərqli formada şahidi olduq. İllər boyu insanlıq əleyhinə cinayət törədənlər bu dəfə bu çirkin əməllərinə heyvanlar da alet etdilər. Dilsiz, ağızsız, sədaqətli dost adlandırdığımız itdən sui-qəsdçi kimi istifadə olundu. Tarixi, əzəli torpaqlarımıza toxum kimi mina səpməkləri, tələ minalar quraşdırdıqları azmış kimi bu dəfə də itin üzərinə uzaqdan idarə olunan, əldə qayırma partlayıcı qurğu bağlayaraq mövqelərimiz istiqamətində hərəkət etməyə məcbur etdilər. Birincisi, Ermənistanın terrorçu mahiyyətini bir daha ortaya qoyur. İkinci məsələ də terroru törətmək üçün istifadə etdiyi vasitə də Ermənistanın nə qədər sivil dövlət olmasını göstərir. Mənə elə gəlir ki, dünya ictimaiyyəti ikinci məsələyə reaksiya verəcək, çünki dünyada heyvan hüquqlarını müdafiə edən xeyli beynəlxalq təşkilatlar var. Hər dəfə beynəlxalq hüququn norma və prinsiplərini heçə sayan Ermənistan bu dəfə də çarxı eyni istiqamətdə çevirməkdə davam etdi. Bu həm müharibə etikasına, müharibə aparılma qaydalarına, həm də beynəlxalq konvensiyalara ziddir. Minaların, mina tələlərin qadağan olunmasını nəzərdə tutan 1980-ci il Cenevra Konvensiyasına 1996-cı ildə əlavə olunmuş iki saylı protokolun tələblərinə birbaşa ziddi. İkinci bir məsələ isə 2018-ci ildə qəbul olunmuş heyvanların hüquqları və sağlamlıqlarının qorunmasına dair BMT Konvensiyasına birbaşa zidd olan əməldir. Ermənistan silahlı birləşmələrinin itdən sui-qəsdçi kimi istifadə etməsi gözlənilməz oldu mu? Əlbəttə ki, yox. Çünki biz qədər ermənilərin ağlasığmaz cinayət əməllərinin dəfələrlə şahid olmuşuq. Dünənki hadisənin fonunda buna oxşar düşmənin törətdiyi digər bir terror aktını xatırlatmaq yerinə düşər. 2011-ci ildə Tovuz rayonu ərazisində partlayıcı qurğu quraşdırılmış itə bənzər uşaq oyuncağı ermənilər tərəfindən Əlibəyli kəndinə daxil olan Tovuz çayına buraxılmışdı. Ərazidə oynayan 11 yaşlı Aygün Şahmalıyeva tapdığı həmin oyuncaqla oynayarkən partlayış nəticəsində həyatını itirmişdi. 12 il öncə oyuncaq törətdikləri bu terror əməlini bu dəfə canlı itlə həyata keçirmək istədilər. İstər vətən müharibəsindən öncə, istər müharibə dövründə, istərsə də sonra bütün dünya düşmənin törətdiyi terror aktlarının şahidi oldu. Amma başqa vaxt haqdan, hüquqdan dərs keçən bəzi beynəlxalq təşkilatlar, eləcə də heyvan haqlarını müdafiə edənlər nədənsə də hadisələrdə ağızlarına su alıb oturmaq üstündə. Maalesef bu insanlar ne insanlığı, ne savaşmayı, ondan sonra ne mertliği bilen insanlar değil. Kesinlikle uluslararası savaş suçları mahkemesinde yargılanması gereken bir husustur. İşin diğer bir ilginç noktası ise her seferde insan haklarından dem vuran Batı'da ve Batı'daki hayvan ve insan hakları savunucusundan bugüne kadar da bir ses çıkmıştır. Da çok ilginç bir durumdur. Bunun aksi olsaydı, Azerbaycan askeri öyle bir şey yapmış olsaydı bugün dünyaya ayağa kaldırırlar. Laçını, Kəlbəcəri bizə, öz sahiblərinə təhvil verərkən ağacları kəsən, meşələri, evləri yandıran, heyvanları öldürənlərin şahidi olduq. Əslində bu mənzərə onu deməyə əsas verir ki, insan adını daşıyan, amma insanlıq adına ləkə, bəşəriyyətə utanc verən bu əməlləri ilə ermənilər bütün canlılara qənim kəsiliblər. Təbii ki, qurduqları şoyla pərdələnənlər gec-tez bütün bunların cəzasını çəkəcəklər. Şəlalə Qaşırınova, Əli Ələkbərov, ATV Xəbər.